Qarın boşluğu cərrahiyyəsində daha çox rast gəlinən və əməliyyata məruz qalan xəstəliklərdən biri də öd daşı xəstəliyidir. Öd daşı xəstəliyinin əlamətləri əsasən sağ qabırğa altı nahiyədə olan tutma şəkilli ağrıların olması ilə özünü büruzə verir və bəzən də bu ağrılar sağ kürəyə, sağ çiyinə irodasiya edir. Bu ağrılar əsasən yağlı qida qəbulundan sonra müşahidə edilir. Ağrılar küt və ya kəskin xarakterli ola bilir. Öd daşı xəstəliyinin əsas diaqnostik metodu ultrasəs müayinəsidir. Öd daşı xəstəliyi simptomsuz da keçə bilir. Öd daşı xəstəliyi vaxtında aşarlanıb, aradan qaldırılmazsa, həyatı təhlükə törədə biləcək pankreatit, mexanik sarılıq kimi ağırlaşmalara gətirib çıxara bilər. Ona görə də yuxarıda qeyd olunan əlamətlər varsa, qaraciyər və öd yolları mütləq müayinə olunmalıdır.